dostlar, size söz verdiğimiz kimi İngiliz dilini öğrenmenin daha bir effektif metodundan bugün danışacağız. Bu metodun adı Listening First Approach'dur, yani yalnız dinleyerek veya da birinci dinlemek metodudur. Kısaca mən sizə deyim ki, mən 10 ildən yaxın, 10 ildən çoxdur ki, mən bu ingilis dili ilə məşğulam və müxtəlif dövrlərdə müxtəlif metodları öz üzərimdə tətbiq etmişəm. Bir zamanlar daha çox qrammatika üzərində işləyirdik və bizi inandırmağa çalışırdılar ki, biz qrammatikanı mükəmməl şəkildə biləriksə, ingilis dilindən super danışacaq. Amma müəyyən bir müddət keçəndən sonra gördüm ki, bu belə deyil. Yəni, əsasən də nədə bunu hiss edirdim ki, native əhali danışanda, məsələn, xalis belə deyək, ingilis və amerikan olsun, gördüm ki, çətinlik çəkirəm. Sonradan belə bir metodla rastlaşdım, dedi ki, yaxşı danışmaq istəyirsən, sərbəst danışmaq istəyirsən, sən daha çox oxumalısan. Və mən də başladım çoxlu kitablar oxumağa ingilis dilindən, həm öz ixtisasıma aid, həm azca storylər, qəzetlər, jurnallar. Amma mən sizə deyim, 5 ilə yaxın, yəni mən akademik kitablar da oxuyurdum və mənim başa düşməmlə bağlı praktik olaraq heç bir problemim yox idi. Amma İngiltərəyə gələndən sonra yenə də gördüm ki, artıq mən yenə də bu əhalini başa düşməkdə çətinlik çəkirəm. Amma İngiltərəyə gəldikdən sonra mən qeyd etmişdim deyə videolarda, mən birinci ili burada pre-master kursu olmuşam, yəni ingilis dilinin daha təkmilləşdirilməsi üçün bir ili ingilis dili kursu almışam və burada mən çox unik bir metodla rastlaşdım ki, tutorlar, müəllimlər bizə bunu tətbiq edirdilər. Yəni, bir il ərzində ilk 6 ayı biz yalnız dinlədik. Yalnız dediyim ki, yəni 90%-in dərslərin yalnız dinləməyə sərf edilirdi, yalnız 10%-ində isə biz danışırdıq. Demək olar ki, ilk 6 ayda biz heç nə yazmadıq və demək olar ki, praktik olaraq çox oxumurduq. İkinci 6 ayda isə biz daha çox yazmağa və oxumağa başladıq. Amma bu ilk ayda bizim 6 aylıq dinləməmiz bizə nə verdi? Və mən çox maraqlı idi, yəni soruşdum ki, niyə yalnız dinləyirik? Onların cavabı da əslində çox məntiqli idi. Yəni bu metodun belə deyə secret olan tərəfi nədir? Yəni təsəvvür edin ki, bir balaca uşaq, hər hansısa bir millətdən olan bir balaca uşağın özünüzü də götürə bilərsiniz. Məsələn, sizin yadınıza gəlir ki, siz Azərbaycan dilini necə öyrənmisiniz? İlk dəfə necə başlamışsınız danışmağa? Böyük ehtimal ki, heç birimizin yadına gəlmir. Yəni biz bir də onda hiss etmişik ki, biz artıq öz dilimizə danışırıq. Yəni, baxmayaraq ki, 3 yaşında, 4 yaşında, 5, 6 yaşında uşaq məktəbə getmir. Məktəbə getmirsə də böyük ehtimalla nə yaza bilir, nə də oxuya bilir. Amma öz dilində sərbəst olaraq danışa bilir. Demək ki, bunun danışmağına da təkan verən nə olub? Uzun illər bunu yalnız dinləməsi olub. Yəni, ona görə dinləmənin ingilis, xüsusən hər hansısa bir dili öyrənməkdə çox böyük rol var. Mən deyərdim ki, 70% bir rol vardır. Amma necə edirsiniz? Yəni, kimləri dinləmək lazımdır? Bəzən biz baxırıq başqa millətdən olan ingilis əhalisini dinləyəndə, təbii ki, biz onları çox dinlədikcə, elə beynimiz elə anlayır ki, yəni ki, doğru ingilis budur. Siz çalışın ki, yəni dinləyərkən native English olsun bu. Məsələn, ya Britaniya, yerli ingilisdir, yəni ki, ya Britaniya olsun, ya Amerikan aksenti olsun və bacardığınız qədər dinləməyə çalışın. Amma burada bir məsələ var. Bəzən tələbələr deyir ki, biz çətin şeylərə baxmaq istəyirik. Biz şovlara baxmaq istəyirik, kinolara baxmaq istəyirik. Mən sizə tövsiyə etmirəm. Əgər sizin levelınız, tutaq ki, götürək ki, elementary-dirsə, siz çalışın elementary səviyyəsində olan, amma yerli ingilislər tərəfindən hazırlanmış listeninglərə qulaq asın. Və bu listeningi də bir dəfə qulaq asaraq keçməyin. Məsələn, sizə bir gözəl bir, burada mən proqram verim. Storybooklar hamımız bilirik, yəni hekayə kitabları. O storybooklardan əgər sizin tutaq ki, bir atıram leveliniz elementary-dirsə, siz bir dənə elementary storybook alırsınız. Hər hansı şəhərdə yəni çoxdur belə sayda magazinlər. Və onun yanına təbii ki, diqqət edin ki, diskini də sizə eyni zamanda versinlər. Və siz bu kitabı götürərək cəmi onun içərisində maksimum, mən düşünürəm ki, 1500-2000 aralığında bir söz olacaq və bir maraqlı bir hekayə olacaq. Siz çalışın bu kitaba minimum bir ay ərzində hər gün qulaq asasınız. Yəni, demirəm ki, həmsə başdan ayağa qulaq asın. Məsələn, götürün chapter 1 kitabdan bir bölümünü və bir gün ərzində onu bacardığınızda çoxlu dinləyin. İlk öncə dinləyin, görün nəyi başa düşürsünüz, nəyi anlamırsınız. Sonra dinləmədən sonra kitabı açırsınız, o chapter 1-dan həm dinləyirsiniz, həm oxuyursunuz. Həm dinləyirsiniz, həm oxuyursunuz, həm dinləyirsiniz, həm oxuyursunuz. Və bunu 30 gün siz tətbiq edin. Yalnız bir balaca sadə, çox sadə kitab seçin, lazım bir advanced səviyyəsinə başa düşün. Çox sadə bir kitab seçirsiniz və yalnız bir ay ərzində o kitabı yalnız dinləyin və oxuyun. Və bir aydan sonra onun siz mükəmməl effektini görəcəksiniz. Yəni mən sizə bunu deyirəm, bir trial eləyin, bir aydan sonra bizə community yaza bilərsiniz ki, bunun effektini gördünüzmü, ya görmədinizmü? Çox uzatmaq istəmirik, yəni burada secret olan nədir yəni? Çox oxuyan çox yaxşı yazacaq, çox dinləyən isə çox yaxşı danışacaq.
Ona görə mən sizə tövsiyə edərəm ki, ingilis dil və ya hər hansı bir xarici dil öyrənərkən daha çox, yəni bunu 70%-ını dinləməyə əsr edəsiniz. Oldu, özünüzə yaxşı baxın, gələn videolarda görüşürüz.